Hökumətin bu bacarıqsızlığı, bu yaratmazlığı, statistikaların üstünə düşməməsi, korrupsiya elementlərinin olması bizim özümüzün gələcəyimizə, biganə yanaşmamıza gətirib çıxartmamalıdır. Koronavirusu ciddi bir problemdir. Bu təkcə Azərbaycanın və ya regionun problemidir. Bu dünyanın bugün yaşadığı ciddi bir problemdir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Yemindir. Qonağım isə D18 hərəkatının sədri Ruslan İzzətlidir. Ruslan bəylə bugün operativ qərargahın keçirdiyi briefingi və orada səslənən açıqlamaları müzakirə edəcəyik. Ruslan bəy, xoş gördük sizi. Xoş gördük. Ruslan bəy, qeyd etdiyim kimi bugün operativ qərargah koronavirus infeksiyasının geniş yayılmasıyla bağlı briefing keçirdi və orada bir xeyli açıqlamalar səsləndirildi. Məlum oldu ki, əhalimizin 24%-nə artıq vaksin vurulubdur. Ancaq buna baxmayaraq, hələ də insanlarda vaksinə qarşı bir inamsızlıq, şübhə var, çoxları vaksin vurdurmaq istəmirlər. Hətta onu da deyə bilərəm ki, bugün Təhsil Nazirliyinin açıqladığı məlumata görə 41 min təhsil işçisi vaksin vurdurmayıb, arayış təqdim ediblər vaksinə qarşı əks göstərişlə bağlı. Bax, maraqlıdır ki, insanlarımız niyə vaksin vurdurmaq istəmirlər? Xüsusilə, məsələ, təhsil işçiləri bunu etmək istəmirlərsə, adi insanlardan bunu necə gözləmək olar? Və mənim özümə bu da maraqlıdır ki, siz özünüz vaksin vurdurmuşsunuz bir istimai fəal olaraq. Öncə sizi və izləyənləri salamlayıram. Təşəkkür. Mən təbii ki, hərbi xidmətdən gələndən sonra ilk işim peyvənd olmaq idi və Pfizer peyvəndi vurdurmuşam və sertifikatını almışam. İnsanlar niyə peyvənd vurdurmaq istəmir və yaxud da bu məsələyə inamsız yanaşırlar? Bu da birinci məsələ hökumətin legitimlik məsələsidir. İnsan psixologiyasında belədir. İnsanlar seçmədiyi və güvənmədiyi şəxsin və ya şəxslərin onların sağlamlığı üçün, onların gələcəyi üçün müsbət nə isə eləyəcəyinə inanmır. Sosial mediada və digər sosial medianın bir çox platformalarında insanların açıqlamalarına və buna yönəlik etirazlara baxdıqda orada ən çox diqqətimi çəkən mesaj nədir? Hökumət nə vaxtdan bizim sağlamlığımızı düşünüb və niyə məcbur edir biz peyvənd olunmağa? Burada birinci şuur altı insanların hökumətə inamsızlığını rəyib gəlir. İkincisi, düşünürəm ki, bu məsələnin təşkilatçılığında kifayət qədər problem var. Və açıqlanan rəqəmlər reallığı əks etdirmir. Mən təbbin saytinə diqqət etdim. Orada 5.991 nəfər artıq vaksinasiya olub, yəni peyvəndlənib. Daha sonra ölkədə 18 yaşından yuxarı vətəndaşların siyasına baxalım ki, nə qədər bizdə seçici var, vətəndaş var. Seçici sayımız isə 5.329.460 nəfərdir. Burada artıq rəqəmlər üstə düşür. Çünki 18 yaşından yuxarı Mərkəzi Seçki Komissiyası bildirir ki, təxminən 5.400.000-ə yaxın seçici var. Təbib isə deyir ki, biz 5.900.000-dən çox insana artıq peyvənd vurmuşuq. Bu rəqəmlər üstə gəlir. Bu da rəqəmlər niyə bu qədər düşür? Ya Mərkəzi Seçki Komissiyası seçici siyasını azaldır və bu da bir saxtakarlıq edir. Və yaxud da təbii bir saxtakarlığa imza atır və vaksinasiya olmuş insanların sayını yüksək göstərir və sanki çox yaxşı dinamik işlərini göstərir. Hər ikisi bir dövlət qurumudur və hər ikisində hər hansısa bir yalan danışırsa bu dövlətin qurumunun birinin bacarıqsızlığı və yalan danışmasıdır. Bu da təbii ki, bunun məsuliyyəti hökumətin üzərindədir. Çünki mütləq ki, bunun birindən yalan, biri yalanlar. Çünki rəqəmlər üstə düşür. İkincisi, daha çox diqqət çəkən mövzu nədir və mən bunu tez-tez rastlaşıram. Saxta yolla vaksin pasportunun alınması. Bu ciddi bir təhlükədir. İnsanlar güvənmir, peyvənd vurdurmaq istəmir və nəticədə ictimai yerlərə daxil ola bilməyəcəklər, işləmə problemləri olacaq. Buna görə saxta pasport alırlar. Bu saxta pasportu hardan alırlar? Həmən dövlətin xəstəxanalarına və onun tibb işçilərinə. Deməli, təbib və Səhiyyə Nazirliyi ümumilikdə bu sahədə təşkilatçılığında kifayət qədər problemlər var və bu saxta pasportun yayılması da elə bu tədbirin yerdəki orqanlarından çıxır və bu ciddi bir problemdir. Və bu gün də operativ qərargahın briefinginə baxanda onlar da bildirdi ki, xəstələnənlərin və
reanimasiyada yatanların demək olar ki, hamısı vaksin olunmamış şəxslərdir. Və yaxud da pasport olanlar varsa, bu pasport artıq şübhə yaradır ki, bunlar pulla bu pasport tarafa. Bu ciddi bir məsələdir. Burada vətəndaşlar nə etməli? Çünki hökumətin bu bacarıqsızlığı, bu yaratmazlığı, statistikaların üstə düşməməsi, korrupsiya elementlərinin olması bizim özümüzün gələcəyimizə, biganə yanaşmamıza gətirib çıxartmamalıdır. Koronavirusu ciddi bir problemdir. Bu təkcə Azərbaycanın və ya regionun problemidir. Bu dünyanın bugün yaşadığı ciddi bir problemdir. Və mən bunu nə ilə müqayisə edərdim? 14-cü əsrdə Avropada əhatə edən, dünyanı əhatə edən vəba və yaxud da ədəbiyyatlara qara ölümlə daxil olan bir xəstəliklə. İqtisadçılar bugün analiz edirlər ki, Şərqi Avropa ilə Qərbi Avropanın iqtisadiyyatında, siyasi idarə etməsində fərqin yaranmasının həm də bir səbəbi bu vəba xəstəliyi olur. Çünki vəba xəstəliyi, eyni də bu koronavirus, ikisi də eyni bir yayılması var və kifayət qədər insanlar bu da itki verir. Yəni, təsir mexanizmi eynidir. Bu viruslar iqtisadiyyatda böyük təsir edir. Siyasi proseslərə çox böyük təsir edir. Çünki vətəndaşın aktivitəsinin və digər toplaşma azadlığının, birləşmə azadlığının, ifadə azadlığının demək olar ki, qarşısını alır. Çünki kütləviliyin qarşısını alır virus və buna görə də sərt qərarlar verilir. Təsirin qarşısını alır və burada hökumətlər doğru və gələcəyə düşünən addımın atmayanda Qərbi Avropa ilə Şərqi Avropadakı müqayisə ortaya çıxır. Və 14-cü əsrdəki Şərqi Avropada idarə etməsi ilə Qərbi Avropadakı idarə etməsinin atdığı addımlar bir hissə Qərbi Avropa artıq inklüziv iqtisadi sistemə keçdi, monopoliyadan azad bazara keçdirə bildi ki, bu virus ölkəyə uçurma aparır və bunun gələcəyə böyük bir təsir olacaq və bu gün o müsbət nəticəni görürük. Eynən Azərbaycanın, bax, vətəndaşlar peyvənd olunmayacaqsa, gigiyenik qaydalara əməl etməyəcəklərsə, məsuliyyətsiz olacaqsa, bu Azərbaycanı 50-60 ilə geri atacaq. Bugün bəlkə gündəlik problemlər qayğısı içərisində, bu qayğılar içərisində biz 10 ilimizi, 5 ilimizi, 30 ilimizi sonranı fikirləşə bilmirik. Amma düşünməliyik ki, 10 il, 50 il, 30 il sonra həm bizim gələcəyimizdir, həm də uradımızın gələcəyidir. Və ölkə uçurma gedir. Bir ildən çoxdur ki, məktəblər və universitetlər bağlıdır. Bu təsirə çox ciddi mənfi təsir edir. Nəzərə alsaq ki, universitet dərs deyən müəllimlərin böyük əksəriyyəti yaşı 50-dən yuxarıdır. Bunların informasiya texnologiya bilgiləri zəifdir və onlayn dərs necə olacaq? Bir şəxsi monoloq olacaq. Dinamiklik olmayacaq. Çünki mən özüm tələbə vaxtı bir çox xarici universitetlərin proqramlarına qatılmışam onlayn, mühazirələrə qatılmışam tanınmış bilim adamları mühazirələrinə. Çox dinamikdir. Çünki informasiya texnologiyalarını güclü bilib və bütün dərs vəsaitlərini və həmin mövzuya aid qaynaqları bizə onlayn göstərə bilirdi. Amma bugün 50-dən yuxarı yaşlı olan universitet müəllimlərinin böyük əksəriyyəti, çünki mən özüm də bunu nəzər görmüşəm və istər yaxınlarımda isə tanıdığım adamların dərslərdə necə aparırsa, tələbələr necə bir dinamiklik və verimlilik daha yüksək olur, baxmışam çox zəifdir. Bu təsirini aşağı salır və savadsızlaşma dərəcəsini aşağı salır. İki, iqtisadiyyatə böyük təsir edir. Kiçik və orta sahibkarlıq demək olar ki, Azərbaycan artıq çökmüş vəziyyətdədir. İşsizliyin səviyyəsi artır. Və ən önəmlisi, vətəndaşın sağlamlığı ciddi problemlər yaradır. Bax, bunu düşünən vətəndaş, biz hökumətə inanmaya bilərik. Hökumət legitim deyil və kifayət qədər problemləri var. Statistika, mənim öncə müsahibəm öncəsində dediyim statistika göstərir ki, vaksinasiya prosesi deyilən rəqəmlərə əks etdirilir. Kifayət qədər saxta bir rəqəmlər var və əlavə olaraq burada saxta pasport satmaq var. Pasportu nəsiz ilə mən satmıram. Bunu dövlətin yerdəki qurumlara satır. Amma bu ona dəlalət etmir ki, biz peyvənd olunmayaq. Bugün koronavirusuna müdafiənin, mübarizənin ən effektiv yollarından biri peyvənd olmaqdır. İkinci, gigiyenik qaydalara əməl etməkdir. Və vətəndaşlar da bunu, mən yazılanlara baxıram. İnsanlar düşünür ki, peyvənd olunmaq bunun yoluxmasının qarşısına olacaq. Xeyr, sən yoluxa bilərsən. Amma peyvənd olunmayanla müqayisədə sən bu xəstəliyi daha ağır keçirməyəcəksən. Reanimasiya düşüb ölümcül səviyyə gəlib çıxmayacaq. Çünki mən baxıram artıq gənc insanların sosial mediada ölüm xəbərini eşidirəm və araşdırıram ki, bu adamlar vaksinasiya olunmamış şəxslərdir. Və ya da vaksin olunan şəxslərin yoluxanlar da var və o vaksin olunmayanlarla müqayisədə bu adamların
xəstəliyi daha yüngül keçirməsi gətirib çıxardı. Və bugün bizim, yəni təkcə Azərbaycan problemi deyil bu, yəni Dünya Səhiyyə Təşkilatının ortaya atdığı addımla, yəni verdiyi çıxış yolunun əsas effektiv yolu peyvənd olunmaqdır. İki, gigiyenik qaydalarına əməl etməkdir. Ruslan bəy, bugün operativ qərargahda səsləndirilən məlumata görə sentyabrın 1-dən artıq Respublika üzrə bəzi məhdudiyyətlər tətbiq olunacaq. Kafe və restoranlara, qapalı ictimai məkanlara gedərkən COVID-19 pasportu tələb ediləcək. Ancaq maraqlıdır ki, eyni qərar asan xidmət mərkəzlərində həyata keçirilməyəcək. Yəni COVID-19 pasportu tələb olunmayacaq. Sizcə bu doğru yanaşmadır mı? Orada da insan sıxılığı lazımı qədər deyil mi? Bax, hökumətin bir çox qərarları var ki, bax, insanlarda ona etibarı, bu məsələdə xüsusilə, etibarı və inamı azaldır. Hökumətin bu cür bir-birini təksib edən qərarları çoxdur. Misal, bugün sən xaricə peyvənd olmuşam mən, məsələn, mən peyvənd olmuşam pasportum var. Mən Türkiyə səfər etmək istəyirəm. Mən Türkiyə səfər edən Türkiyə dövləti məndən hər hansı bir analiz tələb etmir. Pasportum varsa rahat uçuşa həyata keçirə bilirəm. Amma Azərbaycana qayıdanda Azərbaycan tərəfi məndən mütləq virusa yoluxub-yoluxmamam haqqında test tələb edir. O zaman sual verir, sən verdiyin peyvənd pasportuna güvənmirsənmi, məndən bunu tələb edirsən. Çünki sənin verdiyin pasporta qonşu ölkələr etibar edir və bir çox yerlərdə uça bilirik. Necə olur, sən öz verdiyin pasporta etibar etmirsən və gələndə mütləq müəyyən bir saat orada tələb olunur. O saat ərzində sən analiz olunun nəticəsin Azərbaycan Hava Yollarına təqdim etməlisən, uçuşunu reallaşdırmaq üçün. Eyni də bu qərarda, baxın, asan xidmət kifayət qədər insanların kütləvi olduğu yer, çünki müxtəlif dövlət qurumlarının nümayəndələri orada yerləşir və hər gündə insanlar, hər birimiz müəyyən sənədlərimizin hazırlanmasında o qurumlara gedirik. Və dəfələrlə getmişəm ora və kifayət qədər kütləvi olan bir yerdir. Necə olur? Restorana gedəndə bu məsələ də pasport tələb edirsən, asan xidmətə gedəndə sən pasport tələb etmirsən. Və bu məsələlər insanlarda artıq güvənsizlik yaradır, artıq inamsızlıq yaradır. İnan toy məsələsi mövzularında da. Elə kafe restoranlar var ki, orada 150-200 nəfər rahat otura bilir və istifadə edə bilirdi həmən restoranın xidmətlərindən. Amma sən 100 nəfər, 150 nəfəri toy etməyə icazə vermirsən. Amma araşdırıram ki, onda deyim ki, 1500 nəfərlik toy keçirilənlərlə bağlı iddialar var. Bəli, hətta bunu konkret ekspertlər deyir ki, belə bir 1500-dən çox toy keçənlər var. Bəli, yerlərdə, restoranlara baxırsan ki, artıq informasiyasını ki, hər hansı məclislərə dəvət olunursan və düşünürsən ki, 50-60 nəfəri bir məclis olacaq, amma gelirsən, daha böyük kütlə var orada. 200-300 nəfəri insan var və soruşursan, nədir bunun səbəb ki, yəni məsələn, bu restoranda 200-300 nəfər insanı rahat iştirakını cəzə verirlər. Bir, ya o obyektin sahibi yuxarılarda kifakı da yaxşı vəsiz olmuş bir məmurdur, bir məsələ budur və yerdəki hüquq mühafizə orqanlarına yüksək səviyyədə rüşvətin verilməsi. Yəni, vətəndaşlar deyir ki, biz yerdəki hüquq mühafizə orqanlarına tələb olunan rüşvəti veririk, 200-300 nəfəri toyumuzda rahat keçiririk. Bax, qərar, qanun qəbul ediləndə, qərarlar veriləndə, hansısa məhdudiyyətlər veriləndə vətəndaş düşünməlidir ki, o məhdudiyyətlər rüşvət yoluna yumşaldılmayacaq və yaxud o məhdudiyyətlər o şəxsə şamil edilə bilər, bu şəxsə şamil edilə bilməz puluna və ya statusuna görə. Bu olmamalıdır və bu nəticədə insanların inamsızlığı yaradır. Və artıq mən regionlarda işləyirəm, sonra 2-3 gündür artıq icra nümayəndələrinə tapşırıqlar verilib ki, hər biriniz hər gün 20-30 nəfərin vaksinasiya olunması haqqında siyahı gətirməlisiniz. Burada təbii ki, saxta sənətlərin verilməsindən də söhbət gedir, bəzən heç olunmaq istəmir, gedir pasport alır. Niyə hökumət buna gedir? Niyə insanları inandıra bilmir ki, peyvənd olunmaq sənin həyatının xilasıdır və ən effektiv yol budur. Çünki bax, bu cür axmaq, bacarıqsız qərarlar vətəndaşlarda inamsızlıq yaradır və rüşvətin tüğyan etdiyi bir sahədə rahatlıqla vətəndaş istədiyi addım ata bilir. Toy eləmək istəyir və kütləvi toy olması virusun yayılması getirib çıxardır. Gənc yaşlarımız, yaşlı insanlarımız ölünü getirib çıxardır. Bunu necə edirlər? Vətəndaş bilgisi və savadı hər kəsə eyni olmaya bilər. İnsan bəzə məhsus davrana bilər. Amma dövlətin qanunları sərt olanda və vətəndaşın gələcəyinə düşünən addımlar atanda
vətəndaş artıq ondan çəkinir. Amma onun üçün düşünür ki, operativ qərargah versin, əlinə fərid məclis edə bilərsən və pasportla giriş olsun. O ki, mən gedib yerli mühafizə orqanlarına, hüquq mühafizə orqanlarına 2-3000 manat pul verəndən sonra 3 nəfərə toy edə biləcəm, artıq bu virusu sən qabana bilməyəcəksən. Niyə? Çünki hökumətin o mahiyyətinə uyğun korrupsiya və rüşvətxorluq burada da özünü göstərir. Və bəzən elə qərarlar verirlər ki, artıq orada rüşvətin oynamasına və yerdəki məmurların bu sahədən rahatlıqla öz şəxsi maraqları üçün istifadə etməsinə şərait yaradılır. Bir şey deyim Ruslan bəy, bugün mən mətbuatda oxuduğum məlumata görə Ağdaşda marşrut sürücüləri marşrutlarda sərnişin sıxılığına görə cərimələniblər. Yəni burada sual meydana çıxır ki, Bakı şəhərində marşrutlarda, ictimai nəqliyyatda sıxılığın azalmasını təmin edə bilməyən qurumlar necə olur ki, Ağdaşda sərnişin sıxılığına görə marşrut sürücülərin cərimələnməlisən? Burada haqq ədalət tənzimlənir mi sizcə? Bu ziddiyyətli məqam deyilmi? Bilirsiniz, bu bayaq dediklərim kimi də mən məsələn Azal misal çəkdim, Azərbaycan hava yollarına. Eynən asan xidmətə giriş icazə var, digər qurumlara, özəl idarələrə girişdə pasport təqdim etməlidir. Bu, hökumətin idarə etməsində bir yaratmazlığın ortaya gətirib çıxarır. Birinci, mən həftə sonları ictimai nəqliyyatın məhdudlaşdırılmasına rəhnəyəm. Çünki insanların hər kəsin, xüsusilə pandemiyanın iqtisadiyyətə vurduğu ziyan, işsizliyin yüksək səviyyədə olduğu bir dönəmdə hər kəsin taksi xidmətindən istifadə etmə imkanı yoxdur. Şəxsi maşını yoxdur ki, istifadə edə bilsin. Sən pandemiya şərtlərini əməl edəcək formada ictimai nəqliyyatın fəaliyyətində şərait yarada bilərsən ki, insanlar həftə sonları kimsə yaxınını ziyarət eləmək istəyir, kimsə arası getmək istəyir, kimsə alış-veriş etmək istəyir, həftə sonunda işləyən insana daha çox həftə sonunda salır bu işlərini və sən bunu hərəkət traktoriyasını məhdudlaşdıra bilmərsən və komissiyada hər kəsin sərbəst hərəkət etmə hüququ var və konstitusiyanın ona verdiyi hüququ hansısa qurum qarşısına bilməz. Və bu və bu kimi addımlar hökumətin yaratma siyasətini göstərir. Yəni bir pandemiya məsələsində belə, bu mən hər zaman deyirəm, bu azad məhkəmə deyir ki, bunu eləməyəsiniz ki, yıxılarsınız. Çünki siyasi sifariş verməyə biləcəksiniz. Bu səbət toplaşma azadlığı deyil ki, olacaqsa sistem laxlayacaq. Bu azad seçki deyil ki, seçki olacaqsa rəqabətə tab gətirə bilməyəcəksiniz, uzacaqsınız. Bu pandemiyadır və hər kəsin yaşadığı bir problemdir. Və hər birimiz bu məsələdə çalışırıq ki, ixtiyar müxalifət fərqi olmadan hər kəs çalışır ki, vətəndaşın sağlamlığı birinci olsun və vətəndaşımızı qoruyaq. Bu mövzuda belə bazarlıqsızsınız. Bu mövzuda belə yaratmazsınız. Bu mövzuda belə verilən statistika reallığa əks etdirmir. Çünki o qədər yalan və korrupsiya üzərində sistem qurulub ki, adi bir addımlarda belə korrupsiyasız o addım ata bilmirlər və adi bir hərəkətdə belə orada yerdəki xırda məmurlar və orta məmurlar rüşvət marağı olmadan bir müstəqil addım ata bilmirlər. Və bu sistemin çürüməsini və rüşvətə bulaşmasını göstərirdim. Ruslan bəy, məlumata görə pandemiya yayılan vaxtdan bəri ekspertlərin dediyinə görə 3 milyard manat atıq sərf olunubdur. İndiki bu azazaqlı durum şəraitində bu pulların şəffaf xərclənməsi inandırıcıdır mı? Bu xəstəxanalarda müalicə alan bəzi dostlarımızın verdiyi informasiya ki, mən 15 ay hərbi xidmət dönəmində olduğuma görə necə effektiv müalicə edilib və ya necə effektiv səhiyyə xidməti çalışıb o haqda dəqiq informasiyam yoxdur. Amma gəldikdən sonra aldığım informasiyalara görə kifayət qədər xəstəxanalarda zamanında təcili yardım göndərə bilmirlər və yaxud da xəstələrin yerləşdirmə, palataları yerləşmə problemi yaranır. İkinci, məsələn, son gündə ən çox gündəm olan bir sahədir. Vətəndaşa daha çox Pfizer peyvəndini vurdurmaq istəyir, vaksini vurdurmaq istəyir və çatışmazlıq yaranı vardır. Hətta bir neçə dostumuz deyir ki, biz onlayn müraciət edirik və sentyabrın axırına, oktyabrın əvvəlinə qədər yer olmadığını göstərir. Və vətəndaş əgər seçim varsa, 3 azıbızın 3 peyvənd olunması seçimi varsa və daha çox Pfizer-in vurulmasını istəyirsə və istəyi ondan ona tərəfdirsə, dövlətin də borcu onu təmin etməkdir. Və bu qədər pul ayrılıbsa, niyə təminat yoxdur? Məsələn, bu gün mən çox işitdiyim sosial mediada və yazılanlarda Pfizer vaksinin çatışmazlığıdır. Çünki hər yerdə yoxdur və olan yerlərsə bir ay və iki aydan sonra göstərir onun randevu tarixi, yəni vurulma tarixi.
Son olarak insanlar arasında belə bir iddialar da var ki, hükümet koronavirüs pandemiyasının yayılmasından kazanır. Sizin bu iddialara münasibətiniz necədir? Mən əksinə düşünməzdim hükümet buradan kazanır. Əksinə hükümet burada uduzur. Çünki ölkədə təbii ki təsirinin səviyyəsinin aşağı düşməsi, siyasi aktivitənin normallaşması bu hükümetin maraqlıdır. Çünki savadsız toplumu avtoritar rejimə daha rahat idarə edir. Bu da hükümeti narahat edici əsas mövzu iqtisadi mövzudur. Çünki bilirsiniz ki, ölkədə işsizlik yüksək səviyyədədir. Və işsizlik yüksək səviyyədə olduğu bir ölkədə pandemiyada əlavə problemlər yaradır. Artıq fərdi sahibkarlar var ki, artıq ondan çalışabilir. Kiçik orta sahibkarlıq var ki, artıq çevmiş vəziyyətdədir. Bir hissəsi online satışa keçir ki, ayaqda qala bilsin, amma bu da dövriyə çox ciddi bir təsir edir. Və artıq obyektlər, restoranlar, digər insanların işləyə biləcəyi yerlər artıq işçi ixtisarına başlayır. Və bu işsizliyi yaradılması niyyətində çıxardır. İşsizlik yaradılacaqsa artıq narazılıq artacaq. Hökumət təbii ki, sərt karantin rejimə keçməkdə obyektlərin, restoranların bağlanmasına maraqlı deyil. Çünki iqtisadi problemlər, onsa ölkə iqtisadi qədər də ürəksan səviyyədə deyil, bu pandemiyanın yaradığı iqtisadi problemlər onun sisteminə daha mənfi təsir edəcək və narazılıq artacaq. Ona görə mən düşünmürəm ki, pandemiyanın olması hökumətə xeyirlidir. Hə, siyasi cəhətdən xeyirlidir. Siyasi aktivitet yoxdur. Toplaşma azadlığı mümkün deyil. Konferanslar, qurultaylar keçirmək mümkün deyil. Küçə yürüyüşlər keçirmək mümkün deyil. Baxın, hökumət bunu özü keçirə bilir. Yəni onu da deyim ki, bu cəhətdən özü rahatdır. Alternativlərə buna icazə vermir. Çünki pandemiyanın bahanədir. Bu cəhətdən rahatdır, çünki siyasi aktivitet yoxdur. Təhsil səviyyəsi aşağı düşür və hökumətə heç vaxt maraqlı olmayıb ki, Azərbaycanda təhsil yüksək olsun və Azərbaycan gənci dünyada ən azı ilk 500-ünə düşmüş universitetin birində təhsil alsın. Heç vaxt o marağında olmayıb, indi də marağında deyil. Ona görə bunların çıxmaq şərtində iqtisadiyyatda böyük təsir edəcək və iqtisadiyyatın nəzərə alanda hökumətin bu cəhətdən maraqlı uyğun deyil. Çox sağ olun, Osman bəy, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.